Ukraynanın Kiyev şəhərində 28 may Respublika günü və Azərbaycanın diplomatik xidmət orqanlarının 100 illik yubileyinə əsr olunan tədbir keçirilib. Azərbaycan Ukraynadakı səfiri Azər Xudiyev tədbirdə çıxış edərək bildirib ki, 1918-ci ildə Şərqdə ilk dəfə yaradılan Azərbaycan Demokratik Xalq Cümhuriyyətinin bir çox sahələrlə yanaşı diplomatik sferada tarixi nailiyyətlər əldə edib. Tədbirdə həmçinin 20% torpaqlarımızın ermənilər tərəfindən işğal olunması və 1 milyondan çox insanın doğma yurd yuvalarından didərgin salındığı diqqətə çatdırılıb. Azərbaycanla Ukrayna arasındakı tarixi dostluq əlaqələrinin ölkələrimizin beynəlxalq arenada eyni mövqedən çıxış etdiyi və bir-birinin ərazi bütövlüyünü tam şəkildə dəstəklədiyi bildirilib. Tədbirdə çıxış edənlər son illər Azərbaycanın təşəbbüsü ilə bölgədə qlobal sosial-iqtisadi layihələrin həyata keçirildiyini, ölkəmizin şərqlə qərbin multikulturalizm mərkəzinə çevrildiyini qeyd ediblər. Ukrayna Xarici İşlər Nazirinin müavini Vasili Bodnar Azərbaycanla Ukrayna arasında diplomatik əlaqələrin 1918-ci ildə yarandığını bildirib. Nazir müavini Respublika günü münasibəti ilə xalqımıza sülh və əmin-amanlıq arzularını çatdırıb. Tədbirdə Azərbaycanla Ukrayna arasında dostluq əlaqələrinin inkişafındakı xidmətlərinə görə bir sıra şəxsə Azərbaycan səfirliyinin fəxri diplomları təqdim edilib.